ABŞ Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması üçün vasitəçiliyi edir. Bu, Vaşinqtonun 22 ildən sonra ikinci cəhdidir. 2001-ci il 3 aprel tarixində ABŞ-ın Florida ştatının Kuwait şəhərində ABŞ-ın o zamanki dövlət katibi Colin Powell'in vasitəçiliyi ilə Azərbaycan və Ermənistan prezidentləri Heydər Əliyev və Robert Koçaryanın birgə görüşü olmuşdu. Bu sözləri politolog Elxan Şahinoğlu, hazırda ABŞ-da dövlət katibi Anthony Blinken səyi ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliyi başçılarının davam edən görüşü haqda bildirib. Politolog qeyd edib ki, 22 il sonra görüş intensiv olaraq 4 gün davam etmiş və nəticəsiz qalmışdı. Ermənistan həmin dövrdə özünü müharibənin qalibi saydığından masada Qarabağ məsələsində heç bir addım atmaq istəmirdi. Hazırda rollar dəyişib. İndi məğlub olan Ermənistan tələsməyə ehtiyacı var. Vaşinqtonda dövlət katibi Anthony Blinken'in vasitəçiliyi ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri üst tərəfli müzakirələrə başlayıblar. Nazirlərin görüşündə rəlləyiş əldə edilərsə, Vaşinqton liderlərin görüşünə də ev sahibliyi etməyə iddialı olacaq. Ekspert Colin Powell'in bacarmadığını Blinken edə biləcəkmi sualına bu cür cavab verib. Bu, Ermənistanın sülh sazişi mətnində Azərbaycanın ərazi bütövlüyünü və Qarabağı Azərbaycan ərazisi kimi tanımasına hazır olmasından asılıdır deyə cavab verib.